Azərbaycan qurucuları hərəkətə keçdi. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Azərbaycan Hərbi Hava Qüvvələrinin döyüş təyyarələri hazırlıq planına uyğun olaraq təlim-məşq uçuşlarına başlayıb. Publikasiyada bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Aviasiya vasitələrinin uçuşları müəyyən edilmiş marşrutlar üzrə yerinə yetirilir. Döyüş vərdişlərinin təkmilləşdirilməsi məqsədi ilə keçirilən məşqlərdə hərbi pilotlar tapşırıqları gecə və gündüz vaxtı icra edir. Senariyə əsasən təlimə cəlb olunan hərbi pilotlar tərəfindən qalxma və enmə şərti hava və yer hədəfinin məhv edilməsi kiçik və orta hündürlükdə çətin pilotaj və döyüş manevrləri üzrə tapşırıqlar icra olunur. Təlim məşqlərində hava kəşfiyyatı aparılmaqla şərti düşmənin yerüstü hədəflərinin koordinatları təyin edilir. Arayik Qarabağda Azərbaycanın qubernatoru olmaq istəyir iddia. Qarabağdakı separatçı terrorçu rejimin rəhbəri Arayik Arutyunyan Bakı ilə danışıqlara getmək istəyir. Publika az xəbər verir ki, bu iddia ilə Xankəndidə yaşayan erməni jurnalist Marat Yeganyan çıxış edib. Erməni jurnalist iddia edir ki, hətta Arayik Arutyunyan özünü qorumaq üçün Azərbaycanın Qarabağdakı qubernatoru kimi də işləmək istəyir. Qeyd edək ki, Azərbaycan Arayik Arutyunyanı cinayət işi açıb. Rəsmi İrəvanın revanş yolunun sonu yoxdur Korotchenko. Üç tərəfli bəyanatda Ermənistan tərəfinin yerinə yetirməli olduğu öhdəliklər dəqiq əksini tapıb. Onlara əsasən Ermənistan-Rusiya sülh məramlılarının nəzarəti altında olan ərazilərdən bütün silahlı birləşmələrini çıxarmalıdır. Nəqliyyat kommunikasiyalarını açması, sərhədlərin delimitasiya və demarkasiyası prosesinə başlaması üçün Rusiya tərəfindən də olmaqla növbəti siyasi təzyiq tədbirlərindən istifadə edilməlidir. Axaraz xəbər verir ki, bunu reporta Rusiyalı hərbi ekspert, Milli Müdafiə Jurnalının redaktoru İqor Karatchenko deyib. Politologun sözlərinə görə Ermənistan Azərbaycanın təxribatı çəkmək istəyir. Belə ki, rəsmi Bakının sərhəd münaqişələrinə cəlb etməyə və bunun sonradan daha böyük müharibəyə keçəcəyini ümid edib. Ermənistanın təxribatçı siyasətinə Azərbaycan tərəfindən əvvəl-axır müəyyən cavab veriləcək. Rəsmi İrəvan praktiki nəticələr çıxarmalıdır, çünki revanş yolu sonu olmayan yoldur, ekspert qeyd edib. Karatchenko əmindir ki, Ermənistan ictimaiyyətinin böyük hissəsi ötən ilin noyabrında düşdüyü vəziyyətə yenidən düşmək istəmir. Onun fikrincə, Ermənistanın siyasi elitası bundan dərs çıxarmalıdır. Rəsmi İrəvanın bunu istəyib istəməməsindən asılı olmayaraq mehriban qonşuluq münasibətlərini qoruyub saxlamaq lazımdır. Bunun alternativi yoxdur, Rusiyalı politoloq fikrini tamamlayıb. Rus sülh məramlılar erməniləri Xocavənddəki Amaras monastırına apardı. Qarabağdakı Rusiya sülh məramlı kontingentinin hərbçiləri növbəti dəfə 200-dən çox ermənini Xocavənd rayonunda yerləşən Amaras monastırına ziyarət zamanı müşahidə ediblər. Modern Az xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Xəbərdə Rus sülh məramlıların Xankəndidən Xocavənd bölgəsinə gedən erməni zəvvarları müşahidə etdiyi lazımi təhlükəsizlik tədbirləri gördüyü qeyd olunub. 10 noyabr 2020-ci il tarixli üç tərəfli razılaşmaya əsasən Monastır Qarabağın ermənilərin nəzarətində qalan hissəsində Rusiya sülh məramlılarının məsuliyyət zonasında yerləşir. Sülh məramlı kontingentin əsgərləri hər gün monastırda keşik çəkir və Amarası ziyarət edən erməni zəvvarları müşahidə edir. Hatırladaq ki, Amaras monastır kompleksi qədim Alban abidəsidir. Ordumuz hibrid əməliyyatı keçirməli, onları yerindəcə məhv etməlidir deputat. Prezident İlham Əliyev müsahibəsində Ermənistana və onları himayə edən dövlətlərin siyasi rəhbərliyinə ciddi xəbərdarlıq etdi. Bunu publikasiya açıqlamasında Milli Məclisin deputatı Fəzail Ağamalı deyib. Deputat qeyd edib ki, Ermənistan və digər ölkələr belə əməllərini davam etməməsi üçün Azərbaycan Laçın dəhlizinə nəzarəti öz ixtiyarına keçirməlidir. Oradan keçən hər bir nəqliyyat vasitəsini yoxlayıb Ermənistanda gələn hərbi texnikalar yerindəcə məhv edilməlidir. Yəni bu məsələlərlə bağlı ciddi addımlar atmalıyıq. Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti yerləşdirildiyi ərazidən erməni terrorçuları tərəfindən Şuşa və digər ərazilərə atəş açılarsa, onlar dərhal susdurulub, sülh məramlılara heç bir xətər yetirmədən antiterror əməliyyatı aparılmalıdır. Çünki oradakı sülh məramlılara hər hansı bir xətər yetirilərsə, Rusiya ilə Azərbaycan arasında olan münasibət pozula bilər. Ağamalı vurğulayıb ki, Azərbaycan ordusu hibrid və ya digər formada antiterror əməliyyatı keçirə bilər. Erməni əsgərlərə atəş əmri verən komandirləri zərərsizləşdirməliyik. Çünki başsız qalan əsgər heç nə edə bilməz. Prezident İlham Əliyevin xəbərdarlığından Ermənistan tərəfi nəticə çıxarması Azərbaycan ciddi addımlar atacaq. Bugün Azərbaycan xalqı bir mənalı olaraq Prezident İlham Əliyevlə bərabərdir. Bütün dünya bilir ki, Azərbaycan silahlı qüvvələri əvvəlkindən də daha güclüdür. Çünki ordumuzu müasir silahlarla təchiz olunub. Erməni ekspert, Nikol yoxdur, məşğuldur, nə cavab verəcəyini bilmir, onu maraqlandırmır. Müxalifət İlham Əliyevin bəyanatına cavab verməyə borcludur. Azərbaycan prezidenti əslində yeni riskləri və formalaşan yeni reallıqları ilə yeni bir gündəm irəli sürdü.
Ordu az xəbər verir ki, bunu Ermənistanın Alternativ Layihələr Qrupunun üzvü Vahə Hohanisyan yazıb. Nikol yoxdur, məşğuldur, nə cavab verəcəyini bilmir, onu maraqlandırmır və s. hansı səbəbdən olmadığını bilmirəm, lakin yoxdur. Onun hərəkətləri çoxdan məntiqə uyğun gəlmir və burada heç nə edə bilmərik. Amma müxalifət halında məsələ başqadır. Müxalifət üstəlik də parlament sistemini çox yüksək statusa malikdir, demək olar ki, hakimiyyətdir. İnsanlar azıblar, narahatdırlar və müxalifətin bir institut olaraq reaksiyası çox vacibdir. Bənzər reaksiyalarla və buna görə də ictimaiyyətlə bənzər dialoqla nüfuz və reyting artımı olur deyə o qeyd edib. Qarabağda iş imkanlarını nəzərdən keçirin Lavrov. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Beynəlxalq Avtomobil Daşıyıcıları Birliyinə Qarabağda iş imkanlarını nəzərdən keçirməyi təklif edib. Axaraz xəbər verir ki, Lavrov burada infrastrukturun yenidən qurulduğunu bildirib. Orada indi infrastrukturun avtomobil yollarının bərpası ilə bağlı aktiv iş gedir. Ona görə də bu perspektivli əraziyə yenidən baxmağa xahiş edərdim. O, məncə, iqtisadi sərfəli olacaq, vacib olan odur ki, bizim yaxın qonşuluğumuzda olan bu hissədə iqtisadi inkişaf Rusiyanın aktiv iştirakı ilə geçsin, deyə o bildirib. Sərhəd Xankəndi və Zəngəzur Əliyev hədəfləri elan etdi. CNN Türk kanalına müsahibəsində açıq mesajlar verən İlham Əliyevin ardınca Laçın və Kəlbəcərə səfər etməsi Bakının mövqeyinin və atacağı addımların birbaşa yerindən bəyan edilməsi idi. Və prezidentin çıxışında diqqət çəkən 3 vacib məsələ bundan sonra atılacaq addımların nələr olacağını da anlamağa imkan verir. Sərhəd məsələsi, Əliyevin sərhədlərlə bağlı ritorikası kifayət qədər sərt idi və Azərbaycan ordusunun tutduğu mövqelərdən geri çəkilməyəcəyini məhz sərhəd bölgəsində elan etdi. Bir Azərbaycan işğal dövründə irəli çəkilən sərhədini faktiki olaraq bərpa edib və hazırda möhkəmlənmə işi aparılır. 2. Bakı-İrəvana mesaj verir. Geri çəkilmə olmayacaq ya bu reallığı qəbul eti ya da lazım olacaqsa, hazırki mövqelərdən daha irəli gedə bilərik. 3. Azərbaycan-Ermənistan sərhədində söz sahibi Bakıdır. Prezident bunu sərhəd məsələsinə müdaxilə etmək istəyən 3. ölkələri ünvanladı və açıq şəkildə bəyan etdi ki, narahat olanlar su içsinlər. Əliyev Ermənistana və 3. ölkələrə açıq şəkildə mesaj verdi. Sərhəd boyunca nəzarət məndədir, mövqelərdən geri çəkilməyəcəyik və masada alternativlərdən biri də hərbi variantdır. Xankəndi məsələsi Əliyev Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının yaradılması ilə bağlı fərmanını xatırladı və qeyd etdi ki, Qarabağ iqtisadi rayonunda bütün Qarabağ bölgəsinə aid olan rayonlar birləşdi. Bunun yenidən vurğulanması Qarabağda sülh məramlı missiyası üzərindən Azərbaycanın suverenliyinə təhdid yaradan Rusiyaya ünvanlanıb. Xankəndi və ermənilərin yaşadığı digər ərazilər Azərbaycan torpağıdır. Bu məsələ rəsmi şəkildə həll edilib. O ərazilərdə Azərbaycan idarəçiliyinin bərpa edilməsinin hüquqi bazası formalaşıb. Zəngəzura qayıdış. Əliyev açıq şəkildə bunu elan etdi və bildirdi ki, Zəngəzur dəhlizindən istifadə edərək Azərbaycanlılar Ermənistanın nəzarətində olan yurdlarına qaytarılması reallaşacaq, Zəngəzur və Göyçə mahalına qayıtmaqla bağlı plan mövcuddur. Prezidentin bu mesajının 2 hədəfi var. Birincisi, cari dövr hesablanıb Azərbaycan bununla Qarabağ məsələsinin bitdiyini və növbəti hədəfinin Zəngəzur olduğunu rəsmi şəkildə elan edir. Bu, həm də Ermənistanın Azərbaycanın ərazi bütövlüyünü tanıması üçün təzyiq rıçağı olaraq istifadə olunacaq.